Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördüm. Bugün sizlere çox ləzzətli, yumşaq, çox az ərzaqla hazırlanan, ən əsası da bol bərəkətli kəsmili piçeniya hazırlayıram. Piçeniyamızın da ən gözəl cəhətlərindən biri odur ki, piçeniya bir neçə gün gözlətsəniz belə boyatlamayacaq. Qaba öncə 300 qram kəsmik, 200 qram şəkər tozu, 4 xörək qaşığı duru yağ, 1 ədəd yumurta əlavə edirik. 2 xörək qaşığı çərəyağından da istifadə edirik. Bütün əlavə etdiyimiz ərzaqları mikserlə çalırıq. Piçeniyada həm çərəyağından, həm də bitki yağından istifadə etdik. İkisini birlikdə istifadə edən zaman həm piçeniya yumuşaq alınır, həm də ağızda dağılır. Gördüyünüz kimi artıq durulmağa başladı. Bu zaman üzərinə bir çay qaşığı zəncəfil əlavə edirəm və mikserlə yenidən bir qədər çalıram. Ardından isə təpələmə 2 xörək qaşığı fındıq əlavə edirəm. Siz fındığın yerinə qoz da istifadə edə bilərsiniz. Və yenidən bir qədər mikserlə çalıram. Alınan kütlənin üzərinə 200 qramlıq stəkan ölçüsü ilə öncədən ələdiyim unu əlavə edib silikon qaşıqla qarışdırıram. Ardından isə yarım çay qaşığı çayını soda əlavə edirəm. Artıq xəmiri əlimlə yoğurub yumuşaq xəmiri hazırlayıram. Ümumilikdə 200 qramlıq stəkan ölçüsü ilə 3 stəkan undan istifadə etdim. Əgər sizdə un yetməzsə, yenidən az-az un əlavə edib xəmir yoğurursunuz. Xəmirin tərkibində kəsmik olduğu üçün xəmir hamar alınmayacaq, amma xəmir yumuşaq olmalıdır. Xəmirimiz artıq hazırdır. Xəmiri gözlətmədən masanın üzərində oxluq vasitəsilə yayırıq. Öncə masaya bir qədər un əlavə etdik və yenidən üzərinə də bir qədər un əlavə etdikdən sonra gördüyünüz kimi oxluqla yayıram. Nə çox nazik, nə də çox qalın yayırıq. Təxminən 4 mm qalınlığında yayarsaq yetərlidir. Piçeniyanı istədiyiniz fiqurlarla kəsə bilərsiniz. Mən sadəcə kvadrat və dairəvi hazırladım. Uşaqların zövqünə görə hətta heyvan fiqurlarıyla da piçeniyaları kəsərək hazırlaya bilərsiniz. Çox gözəl bir xəmirdir. İstədiyiniz formanı xəmirə verə bilərsiniz. Sobada bişərkən öz formasını itirməyəcəkdir. Bu qayda ilə bütün xəmirləri kəsdik. Gördüyünüz kimi qalınlığı bu formada olmalıdır. Sobanı öncədən isidirik. 180 dərəcə temperaturda mənim piçeniyalarım bişərək hazır olacaq. Eyni qayda ilə geri qalan xəmiri də forma verib bişirərək hazırladıq. 25 dəqiqəyə piçeniyalarımız bişərək hazır oldu. Bu da bizim ləzzətli kəsmili piçeniyalarımız. Evdə olan kəsmiyi sizlər də bu qayda ilə dəyərləndirərək həm uşaqlarınıza, həm özünüzə xeyirli bir piçeniya hazırlaya bilərsiniz. Kəsmi yeməyən uşaqlar belə ləzzətlə bu piçeniyanı nuş edəcəkdir. Bir daha qeyd edim ki, çox yumuşaq, ləzzətli bir piçeniya alındı. Dəyərli izləyicilərim, bugünlük bu qədər. Əgər hazırladığımız yeməkləri, şirniyyatların anında sizə gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub zili aça bilərsiniz. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolara baxmağı, dostlarınızla bölüşməyi, öz fikirlərinizi bizə yazmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın, görüşərik. Hələlik.